Ölkəmizdə uzun illər öncə başlayan intellektual hərəkat bu gün də davam edir. Gənclər və İdman Nazirliyinin dəstəyi ilə baş tutan Mən Azərbaycanlıyam, Brain Ring, Nə Harda Nə Zaman, Xəmsə Milli İntellektual Oyunu, Beynəlxalq Kompüter Çempionatı, İstedadların Hazırlığı Laboratoriyası, Robot Olimpiyadası kimi layihələr hər il yüzlərlə gəncin gələcəyi uğruna yardımcı olur.